Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dünən Kəlbəcər rayonunda Müdafiə Nazirliyinin insaylı hərbi hissəsində bədbəxt hadisə nəticəsində vəfat edən əskər Riyad Əliyarovun görüntüləri yayılıb. Qafqaz İnfo xəbər verir ki, 2003-cü ildə Xaçmaz rayonu Xudad şəhərində anadan olan və burada doğulub boya başa çatan Riyad Əliyarov bu ilin oktyabrında təxris olunacaqmış. Bildirilir ki, 15 ayın əskəri olan Riyad mühəndis istehkam bölməsində xidmət edirmiş. Yaxınlarının bildirdiyinə görə, Riyad yaşadığı ərazidə və əskər yoldaşları arasında həvəskar meyxanası kimi tanınıb. Qeyd edək ki, bədvaxt hadisə dünən saat 16:30-da Çopurlu kəndi yaxınlığında baş verib. Belə ki, hərbi hissənin ərazisində 2003-cü il təvəllüdlü əskər Əliyarov Riyad Məmmədoğlu yüksək gərginlikli cəryən vurması nəticəsində vəfat edib. Faktla bağlı Kəlbəcər Hərbi Prokurorluğunda cinayət işi açılıb, araşdırmalar aparılır. Allah rəhmət eləsin.